Ve Azerbaycan'ın daxilinde biri de çıxırları deyirlər. Mən baxıram, ben görürüm. Biri de çıxırlar, ay Azerbaycan'da represiya başlandı, dindarları tuturlar. Hansı dindarları tuturlar? Harada tuturlar? Harada söhbət diyor, kimin dinlə gelir tuturlar? Adam gelir demek ki, götürürsen başına bir sarık koyursan, mallatçılık edersen, senin cinayetle, terörle ne işin vardır? Sonra aparırlar, Azerbaycan devleti doğrudan da əgər hayasız bir devlet deyir, ədəb var, etika var, devletçiliği var. Götürür əgər istintar materialları koysa, niye o iki nəfəri o cığazları denizde? Tehran rejimi görür, istintar materialları, xəbəri var Azerbaycan devleti deyir ki, bu da faç, bu da subut. Bunlar teröristdir, bunların örgütü var, bunlar şəbəkələnirlər, Qasım Süleymanı dönəmindən bunlar hər şeyi hazırlayırlar və özləri də çıxıblar ki, Azerbaycanda kərimə devleti yaradırıq. Kərimə devleti bir izlərlə. Yəni, ədalətli din başçıları, bir tərəfdə də millət. Bu da kərimdir, səxavətlidir, sən həmin demək ki, millətsən, bu da sən, bu da göstərib İranda. Örnək göz qabağındadır. Əgər doğrudan da kərimə dövlətlidirsə, nə oldu bu 7 milyon İran adlanan yerdən sürgündədir, cəlay vətəndir və qapını açsan, orada demək ki, heç 10 milyonla qalmaz.